baş verib. Hadisə Bakı-Qazax yolunun 167-ci kilometrliyində Hacıqabul rayonu ərazisində qeydə alınıb. Ağdam rayon sakini 1962-ci il təvəllüdlü Yusif Teymuroğlu Abdullayevin idarə etdiyi Ford markalı mikroavtobus Bakı istiqamətində hərəkətdə olarkən aşıb. Nəticədə mikroavtobusdakı 10 nəfər sərnişin yüngül bədən xəsarətləri alıb. Hadisə yerinə 5 təcili tibbi yardım avtomobili cəlb olunub. Xəsarət alanlara yerində tibbi yardım göstərilib. Mikroavtobusun aşmasına yolun buz bağlamasının səbəb olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır. Şirvan şəhərində də sürücünün xəsarət alması ilə nəticələnən